Bu gün biz Ucar rayonuna səfər etmişik. Səfərimizin məqsədi isə Ucar rayonunda şagirdlər arasında sorğu aparmaqdır. Sorğumuzu iki sualdan ibarətdir. Bir, Ucar rayonunda Şəhidlər xiyabanı harada yerləşir? İki, işğal olmuş rayonlarımızdan hansılarının adını bilirsiniz? Məmmədov Kəmilə Nazirov. Azər, neçə növbə məktəbdə təhsil alırsan? 3 nömrəli. Ucar rayon 3 nömrəli orta məktəbdə. Ucar rayonunda Şəhidlər xiyabanı harada yerləşir? Platin bölünə. Platin bölünə. Yaxşı, ikinci sualımız da belə olsun. İşğalçı Ermənistan Respublikası tanıyırsan? Bəli. İşğalçı Ermənistan Respublikası tərəfindən işğal edilmiş rayonlarımızdan hansılarının adını bilirsən? Şuşa, Orduba, Kəlbəcər, Ağdərə, Ağdam, Füzuli, belə. Ordubad neçənci ildə işğal olunub? 1995. 95. Çox sağ ol. Salam. Özü təqdim edin zəhmət. Məmməd İdris. İdris, Ucar rayonunda yaşayırsan. Bəli. Neçə nömrəli məktəbdə? 4 nömrəli. 4 nömrəli məktəbdə. Sənə belə bir sualla müraciət etmək istəyirəm. Ucar rayonunda Şəhidlər xiyabanı harada yerləşir? Burada Platinin yanındadır biri. İki dənə Şəhidlər xiyabanı var. Biri Platinin yanındadır. Hə. Biri də Mədəniyyət evindədir. İki dənə Şəhidlər xiyabanı var Ucarda. Bəli. Bilmirdik, bildik. Yaxşı, ikinci sualımıza belə olsun. İşğalçı Ermənistan Respublikası tərəfindən işğal olmuş rayonlarımızdan hansılarının adını bilirsən? Qarabağ, Şuşa. Qarabağ ümumi gedir. Yəni o rayonlar var. Aha, say. Kəlbəcər. Aha. Bu da bildiyim budur. Qalan yadına çıxıb, yadına çıxıb. Oldu, çox sağ ol. Sağ ol. Təqdim edin Zəmin. Məmmədov Ramin. Ramin neçə nömrəli məktəbdə təhsil? 4 nömrəli tam orta. 4 nömrəli tam orta məktəbdə. Sənə bir sualla müraciət edək. Şəhidlər xiyabanı Ucar rayonunda harda yerləşir? Vəstəcə tərəfdə. Vəstəcə tərəfdə. Yaxşı, ikinci sualımıza belə olsun. İşğalçı Ermənistan Respublikası tərəfindən işğal olmuş rayonlarımızdan hansılar tanıyırsan? Ağdamdır, Şuşadır, Kəlbəcərdir. Ondan sonra... Bəyək sayırdım da, dedi adlarını. Hə. Dedi da, bəyək dediyi saydığın adlar saydı. Şuşadır, ondan sonra İmişlidir, Ağcabəddir. İmişlə Ağcabədin işğal olma tarixlərini bilirsən? Xeyr. Oldu, çox sağ ol. Özü təqdim edin Zəhra. Hacıva Zəhra. Zəhra, neçə nömrəli məktəbdə təhsil alırsan? 2 nömrəli. 2 nömrəli məktəbdə? Bəli. Ucar rayonunda Şəhidlər xiyabanı harada yerləşir? Mədəniyyət mərkəzinin qabağında. Mədəniyyət mərkəzinin qabağında. Yaxşı. İşğalçı Ermənistan Respublikası tərəfindən işğal olmuş rayonlarımızdan hansılarını adını bilirsiniz? Xocalı, Şuşa, Laçın. Çoxdur. 12 dənəsini bilirəm ki, tamam var. Və biz bu yaxınlarda aprel döyüşlərində bir il bundan qabaq Cocuq Mərcanlı kəndini almışdıq. İşğaldan azad. Başqa, yəni bilmirsiniz adları? Bildiklərim çoxdur, sadəcə indi biraz. Sayın da, narahat olmayın, gözləyirik. Həcəm yəni, eləyəmələrəm. Oldu, çox sağ olun. Özü təqdim et. Mən Şinov Əli. Əli, Əli neçə nömrəli məktəbdə təhsil alır? 2 nömrəlidir. Mahmudov Əli Əkbər, 2 nömrəli doktorum. Mahmud Əvəkmə, 3 nömrəlidir. Sizə belə bir suala müraciət etmək istəyirəm. Amma sualı verdikdə ikiniz dayanırsınız, hansısa cavablandırsın, sorum sizi. Ucar rayonunda Şəhidlər xiyabanı harada yerləşir? Platinin dalında. 20 yanvarda. Platinin dalında. Platinin dalında. Yaxşı, ikinci sualımız da belə olsun. İşğalçı Ermənistan Respublikası tərəfindən işğal olmuş rayonlarımızdan hansılarının adını bilirsən? Şamaxı, yox. Donuş, tağır, işlə, bir söz deyən yoxdur, deyək. Şamaxı, Şəki, elə bildiklərim bulardır. Cəbrəl, sonra Ağcabədi var idi, sonra bir şey deyək. Ağcabədi neçənci ildə işğal olunur, bilirsən nəyə? Xeyr, onu dəqiq deyə bilməyəcəm. Bildiyiniz bular, bildiyim bulardır. Siz deyəcəm. Füzuli, Şuşa, Xocavənd, Laçın, bir neçə əri var. Oldu, çox sağ olun. Orucu Balxan Məzahir qızı. Neçə növbə məktəbdə təhsil alırsınız? Ucar rayon Qarapot kəndində. Qarapot kəndində. Sizə belə bir suala müraciət etmişsiniz. Ucar rayonunda Şəhidlər xiyabanı harada yerləşir? Bilmirsiniz. Yaxşı, İşğalçı Ermənistan Respublikası tərəfindən işğal olmuş rayonlarımızdan adlarını bildikləriniz var? Kəlbəcər, Xocalı. Kəlbəcər, Xocalı. Narahat olmayın, sayın. Ağdam. Kəlbəcər, Xocalı, var da Ağdam, Kəlbəcər, Füzuli. Bunlar bilirsiniz. Bilirəm, Hüfrəstik adını. Sayın da rahat olun, bax gözləyirik, rahat olun, sayın. Kəlbəcər, Xocalı, Zəngilan, Beyləqan.
Beyləqan neçənci ildə işğal olunub, bilirsiniz? İllər yadında deyil. Oldu, çox sağ olun. Sağ olun. Özü təqdim edin. Özü təqdim edin, adı soyadı dirəm. Sənim o Fahrət. Fahrət? Fahrət neçə nömrəli məktəbdə oxuyursan? 5 nömrəli. 5 nömrəli məktəbdə. Ucar rayonunda Şəhidlər xiyabanı harada yerləşir? Gülmə də, sual verəm axı. Şəhidlər xiyabanı yerini bilmirsən, ha? Bilim. De də, haradadır? Ha? Kapital Bank tərəfdə. Harada? Kapital Bank tərəfdə. Nərdə? Kapital Bank tərəfdə. Kapital Bank tərəfdə. Yaxşı, başı qaldırdı, niyə elə durursan ki? Yaxşı, işğalçı Ermənistan Respublikası tərəfindən işğal olmuş rayonlarımızdan hansıların adını bilirsən? De də, qardaş, bilmirsən adlarını? Ha? Özü təqdim edin Zəhmət olmasa. Səfərov Nurlan Mehmanov. Nurlan, neçə nömrəli məktəbdə təhsil alırsınız? 5 nömrəli. 5 nömrəli. Özü təqdim edin. Zeynal Rəşad Ağaverdi oğlu 5 nömrəli məktəbdə təhsil alır. Lap gözəl. Ucar rayonunda Şəhidlər xiyabanı harada yerləşir? Ucar rayonunda Şəhidlər xiyabanı. Deyəcəm, mədəniyyət evi insan. Platin Market. 2 dənə deyir Şəhidlər xiyabanı. Bayaq da dedilər mədəniyyət evinin yanı. 2 dənə deyir Şəhidlər xiyabanı. 2 dənə deyir Şəhidlər xiyabanı. Xeyr. Bəlkə deyirlər mədəniyyət evinin qarşısında. Qardaş deyirlər onu demək istədi bayaq. Ona görə deyirəm. Ora aparıb çıxıb. Bir bir rayonda yəni Şəhidlər xiyabanı çıxıb. Ora aparıb çıxıb qoyuruq. Abidə ola bilər orada. Abidət də. Yaxşı, sizə ikinci sualım belə olsun. İşğalçı Ermənistan Respublikası tərəfindən işğal olmuş rayonlarımızdan hansının adını bilirsiniz? Bir-bir sayaq. Bir-birə sayaq, bir-birə sayaq, saysın qardaş. Bir-bir. Aha, yox, yəni deyirəm sən say, sonra qardaşlar sayır. Deyin. Deyək. Yadında nə qalıbsa deyin. Xankəndi. Aha. Deyək. Şadı. Ağdamdır. Ağdamdır. Deyə də nəyi bilirsən? Tərtərdir. Zəngilandı. Zəngilandı. Qubadlıdır. Sonra. Deyək. Tərtərin işğal olma tarixi yadında bilirsən? Tərtər. İşğal olma tarixi. Tərtər xeyr yadında deyil.